Salam hörmətli tamaşaçılar, xoş gördük sizləri Abad verilişinin növbəti buraxılışında. Yenə ənənəmizə sadiq qalıb sizləri abadçı ailələrlə tanış edirik. Hər verilişimizdə bir abadçı ailə ilə sizi tanış edirik. Bugünkü abadçı ailəni yəqin ki tanıyırsınız. Verilişimizin söhbət verilişimizin daimi tamaşaçılarından gedir. Bu Masallı rayonunda abadçı ailələrdən biridir. Adı yadımda qalıb Samir, amma brendin adı yadımda qalmayıb. Biz bir dəfə Samirindən istehsal prosesində tanış olmuşduq. İndi bilirsiniz ki, biz qış mövsümündə həmin abadçı ailələrlə yenidən gəlib hesabat xarakterli bir veriliş hazırlayırıq. Verilişimizin məqsədi nədir? Qış mövsümündə abadçı ailələr neynirlər? Məsəl üçün, ola bilər ki, abadçı ailənin, bilirsiniz ki, şəhərin böyük marketlərində Abad label altında müxtəlif brendlər var. Mürəbbə, Pavidla, Cem, bunların satışı var. Görək qış mövsümündə, birdən ola bilər də, görək payızda nə cür hazırlıq var ki, qışda birdən tələba çoxalsa onu çatdıra biləcəklərmi? Bax, bu nöqtəyi nəzərdən bu günləri biz Samir bəylə görüşəcəyik. Samir artıq buradadır. Gəlin Samirlə də sizi tanış eləyim. Salam, öyle ki Samir bəy, necəsiz? Müşkür edeyim, abone ol. Sağ olasınız. Yəqin ki, Samir bəy tanıdı, sanmıyorum. Gəlin bu tərəfə, gəlin bura qoy, konteynerimizdə qəşək düşsün, bizim fonumuzda görsünlər ki, bax, nə cür, harada istehsal olunub. Ola bilər ki, tamaşaçıların bəziləri var ki, bir dəfə də baxır verilişə. Amma daimi tamaşaçılar artıq bilirlər, hətta sizi tanıyırlar, niyə görə deyirəm? Çünki mən bir dəfə hardansa gəlirdim, yolda bir nəfər yaxınlaşdı mənə, dedim, bir dəqiqə sizə olar, deyirəm ki, hə, nə lazımdır? Deyir ki, sizə bir sual verəcəm, deyirəm, nə sual? Deyir ki, o verilişdə bir mürəbbə var, deyir, küncüt mürəbbəsi. Deyirəm ki, hə, deyir qardaş, mən onu aldım, yedim. Onun yün Azərbaycanda düzəldiblər, deyirəm, o qardaş, mən onu belə, yəni, hələ texnika oraya inkişaf eləməyib ki, mən deyim ki, onu qrafikada düzəltdim, mən deyim ki, onu hansısa öz təxəyyülümün formasında düzəltdim. Deyim, əgər bu mənim təxəyyülüm olsaydı, mən gedib onu elə sertifikatlaşdırardım, öz adımdan olardı. Yox, dedim, bu elə Azərbaycanda istehsal olunur, Masallı rayonunda. Samir, bir daha özü təqdim elə və bir də brendivin adındır nə? Masallı sakini Samir. Belə deyə, müəllim, IT mütəxəssis, həm də ki, abadçı. Öz maraqları üçün çalışan, boş vaxtlarında belə deyək də, boş qalmayan, istehsalla məşğul olan, öz brendini quran, yəni bal kimi brendini quran Samir. Deməli, brendin adı bal kimi. Dəyərli tamaşaçılar, əziz istehlakçılar, gedirsiniz böyük mega marketlərdə, şəhərdə, gedirsiniz Abad stendi olan yer var, Abad məhsulları satılan yer var, orada Abad label altında bal kimi brendi, bax, bal kimi brendi sırf Samir qardaşımıza məxsusdur. Samir, istehsal elədiyin o məhsulların hansı çeşiddə məhsullar istehsal edirsən? Bir onların adını sadalayaq, qoyu tamaşaçılarımız da bilsin ki, gedib oradan nə istəsinlər, bal kimi brendindən nəyə alsınlar? Demək, tamaşaçılara bildirmək istəyirəm ki, biz bu il əslində bizdə belə deyək də, birinci, Abadla birinci ilimiz idi, bizim brend altında birinci ilimiz idi. Amma birinci il olmayına baxmayaraq 6 növ məhsulu sertifikatlaşdırıb satışa çıxarda bildik. Sizin sözünüzə qüvvət, yəni artıq mağazalara çıxdı, böyük mağazalara çıxdı. Keyfiyyətli, özünü doğrultmuş məhsul olaraq artıq bazarda kiçik bir olsa bir yer tutdu. Abad label altında işləyən digər və yaxud da ki, bal kimi brendi. Biz Agilasdı, Qozdu, sonra laf elə sizin dediniz küncüddür. Yəni bu mürəbbələri belə deyək də, ilin əvvəlində, mövsümün əvvəlində, yay mövsümündə müəyyən bir qisim, müəyyən miqdarda istehsal edirik. Baxdıq satışına əhali tərəfindən, Azərbaycan alıcı tərəfindən necə qəbul olunur. Sonra baxdıq ki, bu mürəbbələr həmçinin Abadın mağazalarında turistlər tərəfindən də yaxşı qəbul olundu, həm də ki Azərbaycan alıcısı tərəfindən qəbul olundu. İndi növbəti il üçün artıq müəyyən belə deyək də, artıq irəli planlarımız var.
Bax, gözəl gəldiniz. Deməli, dəyərli izləyicilər, Samir gördünüz 6 çeşiddə məhsul istehsal eləyir və onun içində mənə ən belə mənim özümdən gedir. Çünki yadınıza gəlirsə, verilişdə biz o degustasiya ərəfəsində mən o küncüt mürəbbəsini yedim. O qədər dadlı idi ki, yəni və bu istək, bu dad məni məcbur elədi ki, mən şəhərdə bu iri marketlərin birində gedib oradan küncüt mürəbbəsini ikinci dəfə bir də aldım. Və bir də dəmir yol vağzalına işim düşmüşdü. Bilirsiniz ki, Abadın dəmir yol vağzalının ikinci mərtəbəsində Asan Kamlalın düz sonunda, axırında bir satış mərkəzi var. Və yolum dəmir yol vağzalından düşmüşdü. Oradan gedəndə birdən gözüm sataşdı ki, orada küncüt mürəbbəsi var. Götürdüm oradakı küncüt mürəbbəsini də aldım. Niyə görə? Çünki onun dadını bilirdim. Mən inanıram ki, tamaşaçılarımız da, bax, bizim istehlakçılar da gedib, bir dəfə o abad məhsulu alan bir istehlakçı ikinci dəfə gedib onu alacaq. Niyə görə? Çünki burada istehsal olunan ərzaqlar, məhsullar sırf bizim Azərbaycan xalqının ağız dadına uyğundur. Yəni, bizim birisi hər bir millətin öz ağız dadı var. Mən elə gəl ki, siz bunları da nəzərə almışsınız. Olmuş, əlbəttə ki, məsələn, hələ abadın işə başlamamışdan əvvəl, biz keçmiş Sovet ölkələrində, yəni istər bizim qonşu ölkələr olsun, istər Mərkəzi Asiya ölkələri olsun, ümumiyyətlə, bir sizində internet var, geniş araya çıxmaq olur, sosial şəbəkələr var, danışmaq olur. İnsanların ağız dadı. Ağız dadı öyrəndikdən sonra biz baxdıq ki, Azərbaycan xalqının ağız dadı ilə digər xalqların ağız dadında müəyyən fərqlər var. Biri, məsələn, Avropalıların xoşuna gələn və hətta onların daha çox aldıqları şəkəri az, daha az bişmiş, daha, belə deyək, dada məxsusi bir dadı olan mürəbbələri və hətta meyvələri xoşlayırlarsa, Azərbaycan xalqı daha çox, məsələn, qatı mürəbbələri xoşlayır. Dədə-baba qaydasında hazırlanmış, yəni o adət-ənənələrə uyğun olaraq, o illərin, uzun əsrlərin o təcrübəsindən çıxıb gələn reseptləri biz daha yaxşı qəbul edirik. Nəinki digər və hətta xaricdən gələn məhsullar olsun və hətta bizdən xaricdə satılan məhsullar olsun. Yəni, biz də daha qatı mürəbbələri xoşlayırıq. Bir sual da verəcəm. Bax, deməli, çox gözəl danışırsan, sən sözü kəsmək istəmirəm. Maraqlı danışırsan, sən o qədər xoş təşkil bağışlayır ki. Və savadlı danışırsan, əsas odur. Bütün, mən onu da deyim ki, bütün abadçı ailələr hamısında, maşallah, danışıq qabiliyyəti çox güclüdür. Bilmirəm, mütaliyyətçidirlər, bilmirəm, hamısı dil ədəbiyyatı müəllimidirlər, nədirsə bilmirəm. Amma maşallah, bunların hamısı çox gözəl danışıq qabiliyyətinə malikdirlər. Çox gözəl dedin. Bu növbəti mövsümdə yeni nəsə məhsul istehsal eləmək fikri var mı? Bax, necə ki, küncüt kimi nəsə yeni bir şey var elə bir planda? Var, bəli, planda var. Hal-hazırda təcrübə edirik. Bilirsiniz ki, bir məhsulu bazara buraxmamışdan əvvəl o çox təcrübədən keçməlidir. Sınamalıyıq, onun belə deyək də, soyuq mühitə saxlayıb baxmalıyıq, isti mühitə saxlayıb baxmalıyıq. Hansı müddətə xarab olur, texnologlar rəy bildirməlidirlər. Yəni, mütləq bunlar yoxlanmalıdır və bəli, yeni məhsul, ən azı ki, yeni məhsul olacaq və bunun bir ümumiyyətlə bazarda tam yenilik olacaq. Belə bir məhsul çıxmayıb bazara, məhz küncür kimi o da yeni bir şeydir. Hansı ki, mən istəmirəm, indi bu haqda danışım, amma vaxtı gələndə biz çox ehtimal ki, əgər qismət olsa bir dəfə də görüşsək o məhsul haqqında, yəni onu birbaşa sizə təqdim edəcəm ki, onda dadına baxıb qiymət verəsiniz. Amma hal-hazırda qış mövsümüdür, bilirsiniz, indi bizdə belə bir deviz var da, yəni yerli maldan hazırlanmalıdır sahibkarın və yaxud da ki, abadçının öz bağından, ən pis halda yaxın qohumlarının, yaxınlarının bağından olmalıdır. Yəni, ölkədən, xaricdən gələn hal-hazırda meyvə ilə bunu hazırlamaq istəmirik. Gözəldir. Deməli, bayaqlara bir qəşək bir nüansa toxunduq. Deməli, mən də elə ikimiz bir yerdə toxunduq, bu dad bilmə. Məsəl üçün, səhər ola bilsin ki, digər dövlətlərdən
Abada sifariş gəlsə ki, biz də istəyirik ki, bizim mağazalarda Abadın istehsalı olan brendlərdən sataq, biz də vətəndaşlarımıza bu belə bir məhsullar verək. Elə olduğu halda həmin ölkənin belə deyək də o dad bilmə, həmin xalqın dad bilmə qabiliyyətini araşdırıb sonradan mı istehsal eləyəcəksiniz? Yoxsa elə Azərbaycan bazarına, Azərbaycan xalqının o dad bilməsinə uyğun bu məhsulu göndərəcəksiniz? Bildiyiniz kimi, əsas məqsəd də məhz elə xarici bazara çıxmaqdır. Biz bu günləri eləyə bilmərik ki, Azərbaycan alıcısının ağız dadını Avropaya ötürək. Məsələn, orada kiçik araşdırmalardan deyə bilərəm ki, sizə məsələn, o Qərbi Avropada şəkərə üstünlüyü verilmir. Biraz daha şəkər az olan məhsullar qəbul olunur. Müəyyən qatqılar qəbul olunur orada, hansı ki, hal-hazırda çalışma gedir. İstəyir həm ixracla bağlı çalışmalar olsun, həm yeni məhsullar, yeni o belə deyim də kostlar ortaya qoymaq ki var. Abad mütəxəssisləri bu haqda çalışır. Mən daha ətraflı məlumat verə bilmirəm, çünki onlar daha yaxşı bilirlər. Amma çalışma gedir, təbii ki. Yəni, ölkə bu qədər ailələr var, işlər böyümək üzrədir. Yəni, artan istiqamətdə davam edirsə, təbii ki, ölkədən xaricə çıxmaq əsas məsələdir. Gözəl. Bax, belə deyək. Artıq belə konteyneri dincə qoymusuz, onun texniki qulluqlarını göstərmisiniz. Yəni növbəti mövsümə konteyner tam hazırdır. Yəni istənilən vaxt konteyneri işə sala bilərsiniz. Bax bu ərəfədə, o 6 ay boşluq ərəfəsində siz o 6 ayda o qədərmi məhsul istehsal edirsiniz? Yəni bu 6 ayda mağazalarda, piştaxtalarda bilirsiniz belədir. Əgər istehlakçı bir mala öyrəşdisə, məsəl üçün bir məhsulu aldı, yedisə, ağız dadına uyğun oldusa, onu davamlı formada alacaq. Və sizdə o qədər məhsul varmı ki, o boşluq müddətində o piştaxtalardan həmin bax bal kimi brendini ardı kəsilmədən oranı təmin edə biləsiniz? Belə deyək də, mövsümün əvvəlində bunu Abadın o biznes strukturu daha yaxşı bilər, amma mövsümün əvvəlində hansı ki marketlərlə, hansı ki Abadın öz mağazaları ilə bağlanmış razılaşma ki var, onların bizə verdiyi sifarişlər var. Bəli, o sifarişlər əsasında nə qədər mal tələb olursa verə bilmək gücümüz var. Buradan bir daha qeyd edirəm. Abad labelı altında bal kimi brendi gedirsiniz mağazalara yaxınlaşırsınız. Orada soruşursunuz ki, Abad brendi altında bal kimi, Abad labelı altında bal kimi brendi. Bax o bal kimi brendi Samirə məxsusdur. Onu da qeyd edeyim ki, Samirin mürəbbələrinin istehsal elədiyi mürəbbələrin içində mənə ən xoş təsir eləyəni, ən xoş belə xoşuma gələni künzüt mürəbbəsi oldu. Sözüncə mən onu bayaq da dedim. Bilirsiniz niyə görə deyirəm bunu dönə-dönə? Çünki ola bilsin ki, tamaşaçılarımız, ola bilsin yox, məncə mən bildiyim qədər çoxlarınız künzüt mürəbbəsi yeməmisiniz. O künzüt dediyimiz o çörəklərin üstünə səpilən o belə xırda-xırda dənəli var ya, odur künzüt. Onun mürəbbəsi. Əgər siz də onun dadına baxmaq istəsəniz, gedirsiniz Abad label altında bal kimi brendinin məhsullarından alırsınız və orada künzüt mürəbbəsini bir dəfə yiyin, sonra mənə indi olar ki, fikrinizi küçədə də görsəz bildirərsiniz və yaxud da bizim verilişin YouTube üzərindən baxsanız, orada verilişlərin altında kommentariyalarınızda bunu bildirə bilərsiniz. Mən yenə deyirəm, bax buradan o bizim o tamaşaçımıza da salam deyirəm. Yəqin ki, o bizim bütün verilişlərə baxır. Bütün belə deyək də abadçıların hamısı məndən yaxşı tanıyırdı. Həmin tamaşaçı hər kim idisə, adı da bilmirəm, adı da yadımda qalmayıb. Ona da buradan salamlar deyirəm. Və bax gördüyünüz kimi həmin o sizin mənə dediyiniz ki, künzüt mürəbbəsi vardı, hansı ki deyirdiniz ki, onu doğrudan burada istəsəniblər. Bəli, bax onu doğrudan bu oğlanın beyninin məhsuludur və mən elə gəlir ki, elə sırf onun sizin adınızadır, səhv eləmirəmsə, standartda siz onu almışsınız hüquqlarını. Bəli, o alınıb düzdür, bəzi işlər var ki, bu tam şəxsimin adına patentləşməyib, amma belə deyim ki, hal-hazır ki, dövlət idarəsində ona uyğun standart olmadığı üçün, birinci dəfə standartı biz təqdim elədiyimiz üçün, belə deyim də, yəni künzüt mürəbbəsi standartı artıq bizlə formalaşmış onda.
bir dənə qəşəng bir sözdür. Deyir, oxu atdı, yayı gizlətdi, amma mən o yayın arxasında düşmüşəm. Samir bəy axtırdı ki, iki adda yeni məhsul gələcək. Bildim, iki adda yeni məhsuldur. Biri 100% başa düşdüm ki, küncüt kimi yeni bir şeydir. Heç kimin ağlına gəlməyən bir mürəbbi olacaq. Bəs o bir şey olmasa, birinin adında nə ki, buradan anons eləyək ki, qoy bizim bu istehlakçılar da səbirsizliklə həmin anı gözləsinlər. Həm də reklam olmuş olardı, bir əvvəlcədən, bilirsiniz, o promotionda, o PR-ı əvvəlcədən olardı, o həmin məhsulun. Yaxşı, onda sirrimi açım sizə. Demək, biz növbəti il üçün bütün xammalı tamamilə məhz Azərbaycanın cənub bölgəsində yetişən bitkilərdən hazırlanası düzdür, ədviyyat var. Bir də əsas orada meyvə limondur. Yəni biz limon cemi, limon yaxması hazırlamaq fikrimiz var. Bu mən bazarı araşdırmışam və məhz təqdim elədiyim resepti hələ ki mağazalarda, marketlərdə görməmişim. Hətta bu hansı ki beynəlxalq satışlar eləyə bilən şirkətlər var. Məsələn, mürəbbələr satırlar, hansı ki olar Azərbaycanda da mallar satırlar, dünyanın bir çox ölkələrində satırlar. Hətta onların da belə deyim də standartda belə bir şey yox, görmədim. Bu mənə elə gəlir ki, sizin bu limon əgər inşallah bu cem məsələsi alınarsa, onun birinci deyə ustadır, özüm olacağam şəxsən, mağazalarda gedib axtaracağam, araşdıracağam və müəyyən bir müddətdən sonra elə özüm o həmin marketlərə yaxınlaşıb bir-bir soruşacağam ki, Abad label altında bal kimi brendinin limon cemi lazımdır mənə. Mən özüm üçün çox maraqlı oldu. Bilirsiniz niyə görə? Həm o turşdu, həm də onu bir də şirinlə qatanda mən özüm limonu xoşlayıram. Və bir yandan da baxanda o birbaşa immunitet deməkdir. Mənim fikrim, çünki adi adam bir balaca xəstələndə nə edirsən? İsti suyu, qayılıq suyun içərisində bir balaca limon suyu sıxıb, biraz da bal əlavə edib qarışdırıb ya və yaxud da şəkər tozu əlavə edib qarışdırıb içəndə bu xəstəliyə immunitet gücləndirir. İndi bir də siz təsəvvür eləyin ki, bunun cemi limon özü turş, tərkibində şəkər. Elə onu çörənin üstünə çək ki, xəstəlikdən ümumiyyətlə uzaq ol. Gördüyünüz kimi, artıq kadrda yəqin ki, oxuyursunuz. Bal kimi mürəbbəsi, ağ gilasın bal kimi mürəbbəsi, bal kimi brenddir və burada Abad label altında, belə belə göstərim, Abad label altında bal kimi brendi, ağ gilas mürəbbəsi, çox dadlıdır bu da, mən o vaxt bunun degustasiyasında görmüşdüm, o qədər dadlı xoşuma gəldi ki və üzərində yazılıb ağ gilas mürəbbəsi istehsalçı Əliyevlərin ailə təsərrüfatı Azərbaycan Masallı rayonu, tərkibi ağ gilas, şəkər, su və əlavə heç bir qatqı yoxdur. Və bunun saxlama müddəti 1 ildir. Yəni, dəyərli tamaşaçılarımız, belə deyək ki, hər bir mürəbbənin saxlama müddəti 1 il olduğuna görə və soyuq şəraitdə saxlandığına görə, ona görə heç bir təhlükə deyilən bir şey yoxdur. Onu da qeyd edeyim ki, əgər siz də gedib bal kimi brendini alsanız və mənim dediklərimin canlı şahidi olacaqsınız. Samir bəyin əlində mənim o dediyim o məhşur o igiddir. İgidin adını eşidib özünü görməmişik. Bəziləri görmüyor, amma bəziləri də adına da baxıb. Həmin o dadlı mürəbbə Samir bəyin əlindədir. Samir bəy, özünüz onu bir təqdim eləyin. Süper küncüz mürəbbəsindən gəlir. Keçən dəfəsində vurğulamışdım bunu, keçən dəfəki proqramda. Yəni, kiçik bir əlavə deyim ki, bu küncüt mürəbbəsini istədik ki, biz biraz standartlardan kənara çıxaq, biraz ağız dadını dəyişək, baxaq görək yeniliyi nəyə bilirik. Məsələn, biz həmişə mütaliə edirik, istər internetdən olsun, istər kitabdan olsun, biz baxıb görürük ki, hansı ki dünyada məşhur ailələr ki var, bu ailələr məhz belə kiçik yeniliklərdən başlayıb böyük bizneslər qurublar, böyük işlər görüb və hansı ki bugünləri onların 200 illik, 300 illik, bəzisinin 500 illik şirkət tarixi var, satış tarixi var. Yəni, dünyada artıq öz sözün demiş istehsalçıdır. Bir də fikirləşdik ki, bəlkə də belə başlayıq, hələ küncətlə başlayıq. Bəlkə nə maqsadır? Biz də doğrudan da dünyaya böyük ixracatçı olan bir ailə olduq. Biz də onu gözləyirik sizdən.
Yəqin ki, inşallah, gələcəkdə bax, gördüyünüz bal kimi brendi, bax, bu bir konteynerdən, Abadın dəstəyi ilə bax, verilən bu konteynerdən başlanan bir biznes, ailə biznesi, yəni Abad sözünün də mənası ailə biznesinə asan dəstək deməkdir. Mən üzümü tuturam buradan Abadın bütün işçilərinə, hər birinizə uğurlar arzulayıram, hər birinizə zəka açıqlığı arzulayıram, hər birinizə bu işlərdə müvəffəqiyyətlər arzulayıram ki, siz doğrudan da şərəfli bir peşənin ardınca gedirsiniz və siz bölgələrdə yaşayan insanlara kömək göstərirsiniz. Bu yaxınlarda bizim bir abadçı mənə bir qəşəng şey dedi, mürəbbənin tərifini dedi, dedi ki, mürəbbə qışda itirilən enerjini əlavə bərpa etmək üçün olan bir ərzaqdır. Bu, belə deyək də, meyvədir də, hansı ki biz bunu qışda tapa bilmirik. Konservləşdiri saxlayırıq, qışda yeyirik. Yəni, yayda tam, belə deyim də, qatqısız olanda, tam yəni arxayın olursunuz ki, bu qatqısızdır, heç bir kimyəvi qatqı qatılmıyor. Bu, ənənəvi reseptlə düzəldilir. Qədim zamanlardan bəri bizim böyüklərimiz, nənələr, analar necə düzəldibsə, biz də o üsulla düzəldib, gətirib, çıxartıb. Baxın, bunun istehsal tarixi 5 iyundur. Bugün baxıb görürsünüz ki, bu necə vurulubsa həmən saflıq da üstündədir. Heç bir qatqısı yoxdur. Kimyəvi nəsə qatmırıq. Yəni, bu istənilən alıcı, lap maraqlı olsa belə gedib, istənilən bir laboratoriyada yoxlatıra da bilər, baxa da bilər. Yəni, düz deyib həmən abası. Qışda itilmiş enerjin bərpasıdır. Beləliklə, hər bir verilişimizin əvvəli və sonu olduğu kimi, bugünkü verilişimizin də artıq sonundayıq. O, yarım saat müddətində nətər gəldi keçdi, mənim xəbərim olmadı. Bəs siz necə xəbəriniz oldu? Yox, elə danışdıq, söhbət elədik. Əslində qalsa biz, belə deyək, həmişə fikirləşirik ki, görəsən, bu veriliş necə alınacaq? Mənə elə gəlir, verilişin alınmasında əsas hansısa hadisələri göstərməkdir. Maraqlı söhbət, əgər bu söhbətdən hansısa tamaşası, hansısa istehlakçı nəsə bir şey götürə bildisə, bu bizim uğurumuzdur, bu Abadın uğurudur, bu Abad verilişinin uğurudur. Mən də artıq o hər bir işin əvvəli və sonu olduğu kimi bugünkü verilişimizin də yarım saat əvvəli salamlaşmasıdır, artıq yarım saat sonra sağollaşmasıdır. Sağollaşıram ki, gələcək verilişlərin birində salamlaşım. Bugün Abadçı Samirlə sağollaşıram. Gələn Abadçı kim olacaqsa onun evində salamlaşmaq üçün. Sağ olun, özünüzdən müğayət olun, ağzınız da şirin olsun.